Müzəffər Azərbaycan ordusu 44 günlük müharibəni qələbə ilə sonlandırsa da, hələ təhlükənin tam aradan qalxdığını demək çətindir. Söhbət minalanmış ərazilərdən gedir. Minanın yaratdığı təhlükə isə erməni ordusunun yaratdığı təhlükədən heç də az deyil. Lakin onların bir ortaq xüsusiyyəti var. O da hər ikisinin xaincəsinə puskuda dayanmasıdır. Düzdür, doğma torpaqlarını yenidən görmək, oralarla bağlı xatirələri yenidən oyatmaq hər kəsin arzusudur. Amma bu arzunu gerçəkləşdirərkən həyatla vidalaşmaq, bütün digər arzuların üzərindən xətt çəkmək insanın özünə haqsızlıq olardı. Agentlik olaraq bir daha bildirmək istəyirik ki, işğaldan azad olunmuş ərazilərə qanunsuz şəkildə giriş tam olaraq qadağandır. Bu barədə yerli icra orqanlarına, rayon polis şöbəsinə, rayon Daxili İşlər Nazirinin ərazidə olan komendantlığı ilə əlaqə saxlamaq və təhlükəli əraziyə icazəsiz daxil olmaq qəti qadağandır. Çünki ərazidə agentlik tərəfindən də yüzlərlə tank və piyada əleyhinə minaların aşkar olunmuş və hal-hazırda götürülməkdə davam edir. Bunları nəzərə alaraq təhlükəsizlik qaydalarına riayət olunsun və həmin ərazilərə daxil olunmasın. Minalardan təmizlənməmiş ərazilərə səyahət faciə ilə nəticələnir. Bəzən insanlar sadəcə bir Facebook paylaşımının, bir like-ın qurbanına çevrilə bilirlər. Elə son hadisəyə nəzər salmaq kifayətdir ki, məsələnin nə qədər ciddi olduğunun fərqinə varaq. Ötən gün saat 16:10-da agentliyə Füzuli rayonu işğaldan azad olunmuş ərazidə bir ədəd avtomobil nəqliyyat vasitəsinin minaya düşməsi barədə məlumat daxil olmuşdur. Məlumatdan dərhal sonra agentliyin xüsusi mobil əməliyyat qrupları əraziyə göndərilmiş və aparılmış xilas etmə tədbiri nəticəsində 4 nəfər yerli sakinin cəsədi ərazidən götürülərək müvafiq qaydada aidiyyət üzrə təhvil verilmişdir. Agentliyin qrupları tərəfindən ərazidə aparılmış tədqiqat zamanı qeyd olunan nəqliyyat vasitəsinin 2 ədəd tank əleyhinə minaya düşməsi müəyyən olunmuşdur. Həmçinin ətrafda aparılan təmizləmə əməliyyatı zamanı 8 ədəd tank əleyhinə minanın aşkar edilmiş təhlükəsizlik zonası yaradılaraq cəsədlər ərazidən götürülərək lazım orqanlara təhvil verilmişdir. Onu da qeyd edək ki, minalardan təmizlənməmiş ərazilərə keçmə halları ciddi qanun pozuntusudur və bu qanunu pozanlar cinayət məsuliyyətinə cəlb olunur. O ki, qaldı işğaldan azad olunan ərazilərin və yaşayış məntəqələrinin təmizlənməsinə, ANAMA-nın nümayəndəsi bunun üçün 3-5 il, tam olaraq işlərin başa çatdırılması üçün isə 10 il müddətin lazım olduğunu deyir.